Hürmətli izləyicilər, salam. Hürmətli izləyicilərimiz, bu qapını örtün bir dəqiqə. Hürmətli izləyicilərimiz, 3 otaqlı həyət evidir. Xırbalandayıq, elə bil ki, köhnə bazara yaxın ərazidir bura. Köhnə bazara yaxın ərazidir. Qoşadaşla tikilibdir. Qoşadaşla tikilibdir və kupçalıdır. Bir xudumani həyəti də var. Həyəti göstər operator. Belə bir həyəti var, hörmətli izləyicilər. Dəmir barmaqlıqlar vurulubdur hazır vəziyyətdə. Cüt kubiklə tikilibdir. Tam təmir olunub. Damı paketi şiferdir, pəncərələri plastikdir. Yerdə kürsülüdür, kombisler çəkilibdir. Sayğaclar quraşdırılıbdır, döşəməsi laminatdır. Pəncərələri plastikdir. Həyətini elə bilirəm ki, bir xudmani maşın da salmaq olar. Bir avtomobil daxil etmək olar həyətinə. Cavab qatır. Koridor sistemlidir. Koridor sistemlidir. Qiymət barədə də məlumat verəcəm. Sonuna qədər baxın videomuza. Mətbəxidir, pəncərəsi həyətin açılır. Keçik göstər mətbəxini. Cüddaşla tikilmiş evdir. Bizim nömrələr var ekranda. Hər büdcəyə uyğun evlərimiz var. Bizimlə əlaqə saxlayın. Ev almaqda sizə yardımcı olarım. Hamam tualetdir, səliqə təmir olunubdur. Aksesuarlar bağlanılacaqdır satıcı tərəfindən. Səliqəli evdir. Yaxşı yerdə yerləşir. Köhnə bazarına yaxın bir ərazidir bura. Burada yataq otağıdır. Xudmani bir yataq otağı var burada. Buranın da dəmir barmaqlıqları vurulubdur. Boşadaşdır, fikir verirsiniz. Cüt kubiklə tikilmiş evdir. Burada ikinci otağımızdır. Gördüyünüz kimi ikinci otaqdır. Səliqəli, təmirlidir. Kupçası alınıb hazır vəziyyətdə əldədir. Burada yerləşir qonaq otağı. Qonaq otağında pəncərəsi həyətə açılır. Öz həyətin açılır pəncərəsi. Qiyməti 60.000 manatdır, hörmətli izləyicilərimiz. Sənədli evdir, asfalt küçəsi var, məktəblərə yaxın, bazara yaxın. 60.000 manat ilkin qiymətdir. Nağdı pul şəkilində satılır, onu da sizə deyim. Kredit yolu ilə satılmır. Qiymətində yüngül bir aşağı yuxarı indirim deləmək olar. Bizə zəng vurun, biz qarşılayaq sizi. Görüşəyin, evlərimizə baxın. Hansı evi almaq fikriniz olsa, ev sahibini çağıracağım. Bir yerdə qiymət barədə söhbət edəcəyik. Salamat qalın, sağ olun.